Şəhərin ən möhtəşəm ərazisi Elmlər metrosunun düz yanında və şəhərin ən möhtəşəm binası Renesans Palace deyir. 16 mərtəbəli kompleksli, möhtəşəm bir kompleksli, geniş həyət və həyətdə yaşamaq üçün, ailə üçün yaşamaq üçün hər bir şərait qurulub. Buradan Elmlər metrosuna maksimum 5 dəqiqəlik piyada məsafədədir və 16 mərtəbəli binanın 10-cu mərtəbəsində 68 kvadrat bir otaqdan 2 otağa düzəlmə tam əşyalı texnikalı mənzilimiz satışa çıxdı. Reklamlarına baxın, sonra videomuzu davam edək. Gəlin sizə proyekti izah edeyim, sonra qayıdağım mənzilə. Giriş qapısı bu binalarda giriş qapılarını dəyişməyə icazə vermirlər. Orijinal giriş qapılardır. Premium kompleksi sözün əsl mənasında. Sol tərəfdə mətbəx yerləşir. Mətbəx işıq yoxdur, yəni belə deyim. Mətbəx adı geniş də mətbəximiz qalıb. Sağ tərəfdə strojni, divarçı, qardırob mebelimiz yığılıb tavanın dibinə kimi və gəlin proyekti göstərim, sonra təmirdən danışacağam. Burada yerləşir ümumi sanitar qovşağı, qonaq otağı və yataq otağı. Xol hissəsi sadə teksturada qranitlərdir. Harda qranit görsəz yeni təmirli mənzillər təqdim edirik kanalımızda. Bilin ki, istif döşəmə. Mənzilə daxil olan kimi, mənzilə daxil olan elektriklər burada cəmlənib və oturub ayaqqabılarınızı soyunmağa yer, arxası parça işləmələr və asılqallardan istifadə olunub. Sağ tərəfdə divar içi yerində qeyd eləmişdim. Divar içi patoloka kimi, tavanın dibinə kimi qardırob mebelimiz yığılıb. Üzbəüz boy güzgüdür, açarlığımız burada yerləşir, gözəl buralardan istifadə olunub, tablolar və tavan dibinə kimi güzgüdən istifadə olunub. Patolog işləmələrimizdə var, spotlar və ağ rənglərdən istifadə olunub mənzildə. Mənzildə abo işləməsi yoxdur, hamısı qumlu boyalar, məxmər boyalardan istifadə olunub. Gəlin davam edək gəzək mənzilimizi. Ümumi sanitar qovşağı. Sadə fərqli teksturada qranitlər, pollar isti pol, duş kabin, divar içi duş aksesuarları üzbəüz qranitdən belə bir gözəl moydadır yığılıb, güzgü və arxası led işıqlarla bəzədilib. Tavanda altıban, spotlar və gözəl havalandırma sistemi, divar içi imtazdan istifadə olunub və sağ tərəfdə belə bir qurutçu qoyulub. Aksesuarlar hamısı tam aydın şəkildə gördünüz və gəlin qonaq otağına. Tam mebel və yumşaq dəstlər, elektronika hamısı düzgün yerləşdirilib. Pollar hazır bambuk parketdən istifadə olunub. Yumşaq dəstlər tam qoyulub. Yenə də qeyd edirəm, məxmər boyalardır. New Classic stildə təmir olunub. 6 nəfərlik belə bir masamız. Bütün otaqlarda AUX markalı kondisionerlərimiz var. Tavan hündürlüyü normaldır. Lüstr, led işıqlar və spotlardan istifadə olunub. Belə bir masaüstü lüstrumuz var və televizor öz yerində, TV stendimiz gözəl yığılıb, led işıqlarla və aksesuarlarla bəzədilib. Gəlin yataq otağını da göstərim sizə. ...68 kvadrat olmağına baxmayaraq çox geniş evdir. Yəni qanuni 2 otaqdan heç elə seçilmir. Mətbəx də öz yerində, mətbəxini göstərəcəm sonunda sizə. Belə bir yumşaq dəstlərimiz yerləşib, üzbəüz televizor, make-up öz yerində. Güzgü, AUX markalı kondisionerimiz, patolog işləmələrimizdə var. Gizli işıqlar, spotlar və led işıqlar, arxası parça işləmələrlə, yanlar güzgü işləmələr və taxtüstü lüstrlardan istifadə olunub. Və tavan hündürlüyünə kimi qardırob mebelimiz yığılıb, qapıdan girən kimi sağ tərəfdə və bu da bizim yataq otağımız AUX markalı kondisionerdə öz yerindədir. Gəlin mətbəxi də göstərim.
normal mətbəximiz qalıb. Yəni bu bir otaqlı evlərdə, birdən ikiyə düzəlmə evlərdə mətbəx hissəni qonaq otağının başında yığırlar. Bu belə bir hol hissəsində sol tərəfdə belə bir gözəl mətbəximiz yığılıb. Mətbəx mebeli tam yığılıb, tavoy texnikasına soyuducu, qablayan və sobalardan istifadə olunub belə bir moykası və bu binada mərkəzi istilik sistemidir. Mənzillərdə qaz verilmir. Elektrik peçindən istifadə olunub və aspiratorda öz yerində. Və qapıdan girən kimi sağ tərəfdə qardırob mebelinin içində paltaryan da burada nəzərə alınır və böyük ölçülü bir paltaryan qoyulur. Mənzil barədə ümumi məlumat verim sizə. Sənədlərimiz çıxarışdır, yəni Qubça 16 mərtəbəli gözəl bir kompleksli Renesans Palasda Elmlər metrosundan 5 dəqiqə piyada məsafədə və 68 kvadratlı bir otaqdan 2 otağa düzəlib. Bu mənzilin start olaraq qiyməti 339 min manatdır. Real alıcılar əlbəttə ki, indirim var. Növbət çəkilişdə görüşərik. Sağ olun.